Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək dünyamızda və ölkəmizdə hansı maraqlı tibb hadisələri baş verib. Hər 10 şəkər xəstəsindən birinin ayağı kəsilir. Bunun səbəbləri isə insanlarımızın adi Doppler müayinəsindən belə xəbərdar olmamağıdır və damarlarını mütəmadi olaraq müayinədən keçirməmələridir. Bu barədə ümumi cərrah Kəmalə xanım Əliyeva danışıb. Baxaq görək, doktor daha hansı məqamlara diqqət etməli olduğumuzu vurğulayıb. Bütün şəkər xəstələrini bu xəbəri diqqətlə izləməyə çağırıram. Şəkər xəstələri hər 6 aydan bir Doppler müayinəsindən keçməli, damarlarını yoxlatdırmalıdırlar. Əks təqdirdə, təəssüf ki, ayaqları və ya barmaqları amputasiya oluna bilər. Bizə müraciət edən əksər pasientlər bu müayinədən xəbərsizdir. Bu fikirləri akademik Mustafa Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzinin ümumi cərrahı doktor Könül Əliyeva STV xəbəri açıqlamasında bildirib. Ümumiyyətlə, bizim ixtisasımız deməli şəkərli diabet xəstələrində ayaq amputasiyalarını icra etməkdir. Bunun da bir çox səbəbi var. İlk səbəblərindən biri, daha doğrusu, əsas deyərdim ki, xəstələrimizdə olan bilgisizlikdir. Yəni, zamanında maarifləndirilməməyinin nəticəsində deməli, şəkərli diabet xəstələri öz daxili problemlərindən xəbərsiz olduqlarına görə artıq gecikmiş zamanda bizə müraciət edirlər və bu zaman artıq geri dönüş olmur, xəstələrin ayağını deməli, qoruyub saxlaya bilmirik. Bunun da səbəbləri çoxdur. Belə ki, xəstələrdə ümumiyyətlə statistikaya əsasən hər 10-cu şəkərli diabet xəstəsində mütləq şəkildə diabetik pəncə sindromuna rast gələ bilərik. Diabetik pəncə sindromunda əsas faktorlar sümüklərdə baş verən dəyişikliklər, yəni osteoartropatiya deyilir buna, damarlarda baş verən dəyişikliklər, buna deyilir angiopatiya və sinir zədələnmələr, buna deyilir neuropatiya. Bu üç sindrom deməli, birlikdə olan zaman artıq demək olar ki, bizə xəstələr gecikmiş vəziyyətdə baş vururlar. Deməli, diabetik pəncə sindromunda əsas rast gəlinir trofiki yaralar, irili nekrotik dəyişikliklər və sümüklərdə baş verən dəyişikliklər. Deməli, xəstələrdə hissiyatsızlıq olur. Yəni, hissiyatsızlıq nəticəsində mikrotravmaları belə xəstələr hiss etmirlər. Bəzən onlarda sinir zədələnmələri nəticəsində ayaqlarda uyuşma, keyimə hissi, hətta xəstələr bizə müraciət edəndə deyirlər ki, doktor, sanki ayaqlarım üşüyür. Üşüməklərinə görə xəstələr çalışırlar ki, müxtəlif isidicilərdən istifadə etsinlər, hətta ayaqlarını sobaya belə dayırlar, lakin hissiyatsızlıq nəticəsində yanıqlar belə rast gəlinir ki, bu yanıqlar da getdikcə filiqmonalara, daha pis hallarda isə qangrenalarla nəticələnə bilir. Ümumi cərrah Könül Əliyeva şəkər xəstələrinin özlərinin də mütəmadi olaraq endokrinolog müayinəsindən keçməyin vacib olduğunu vurğulayıb. Cərrah pasientlərə bədənindəki, xüsusilə də ayaqlarındakı dəyişikliklərə nəzarət etməyi, ayaqlarında daimi üşümə və ya hissiyatsızlıq müşahidə etdikdə həkimə müraciət etməyin öz səhhətləri üçün mühüm, bəzən də həyat xilas edici qərar olduğuna diqqət çəkib. Təsəvvür edin ki, bədəninizə, ağciyərinizə və yaxud da digər orqanınıza çip yerləşdirilib və siz xəstələnmədən öncə xəbər verir, eyni zamanda hansı xəstəliklərdən əziyyət çəkdiyiniz zaman hansı preparatları qəbul eləməlisiniz, bu haqda da öncədən xəbəriniz olur. Alimlər bu çip yerləşdirmək məsələsində kifayət qədər irəliyiblər və demək olar ki, artıq bütün orqanlara yerləşdirməli toxuma formalı çiplər mövcuddur. Qrip əleyhinə toxuma çiplərinə 7,1 milyon dollar ayrılıb, dərmanların hazırlanmasına dəstək olacaq. Toxuma çipləri tənəffüs xəstəlikləri ilə bağlı tədqiqatları klinik praktikaya çevirməyə kömək edir. Bu açıqlamanı Roger Universitetinin biotibbi mühəndisliyi və biokimya, biofizika, optika və materialşünaslıq üzrə təyinatlı dermatologiya professoru Benjamin Miller verib. Elm adamları qrip kimi tənəffüs xəstəlikləri ilə əlaqəli beynin nevroloji simptomlarını anlamaq və müalicə etmək üçün qabaqcıl vasitələr hazırlayır. Amerika Birləşmiş
Birləşmiş Ştatlarının Səhiyyə və İnsan Xidmətləri Departamentinin nəzdində Strateji Hazırlıq və Cavab Administrasiyasının bir hissəsi olan Biotibbi Qabaqcıl Tədqiqat və İnkişaf İdarəsi Rocher Universitetinin tədqiqatçıları ilə tənəffüs xəstəliklərinin beynə təsirini modelləşdirmək və simptomların qarşısının alınması, eyni zamanda müalicəsi üçün terapevtik dərmanların sınaqdan keçirilməsi texnologiyasını inkişaf etdirmək məqsədi ilə 3 illik müqavilə imzalayıb. Tədqiqat üçün 7,1 milyon dollar ayrılıb. Layihədə in vitro infeksiya və müalicənin modelləşdirilməsi üçün mikrofiziyoloji sistemlərdən insan hüceyrələrinin 3D şəbəkələrini dəstəkləyən, həmçinin toxuma çipləri kimi tanınan ultranazik membranları olan kiçik çiplərdən istifadə olunacaq. Bu toxuma çiplərinə insan ağciyər və beyin toxumasının modelləri daxil olacaq. Professor Benjamin Miller bildirib ki, bu üsul daha mürəkkəb insan sistemlərini hədəf alaraq xəstəliyin modelləşdirilməsinə və dərmanların inkişafına başlamaq üçün innovativ addımdır. Sümüklərimizin möhkəm olmağı üçün hansı təbii vitaminlərlə qidalanmaq bizə faydalıdır? Alimlər 5 vitamin adı açıqlayıblar və eyni zamanda biz də sizə həmin vitaminlər hansı təbii qidalarda var, onun siyasını hazırlamışıq. Birlikdə izləyək. Həkim mütəxəssislər sümüklər üçün ən vacib 5 vitamini açıqlayıb. Yaşlandıqca sağlam qidalanma, vitamin və mineral ehtiyatları olmasa, sümüklər zəifləyir. Bu isə xroniki ağrılara, hərəkət problemlərinə, zəif dişlərə və kövrək dırnaqlara səbəb olur. Sümük aşınmasının qarşısını almaq üçün həkimlərin məsləhət gördüyü vitaminlər siyasında ilk yeri A vitamini tutur. Diş minasının meydana gəldiyi vacib bir protein olan keratinin meydana gəlməsinə kömək edən bu vitamin kök, kartof, balqabaq, bax, göbələk, cəfəri, ispanaq, brokoli kimi meyvə və tərəvəzlərdə, buğdada, paxlalı bitkilərdə və kərə yağında var. Nutrients jurnalında dərc edilən araşdırmaya görə D vitamini ilə zəngin qidalara yağlı balıq, yumurta sarısı, zənginləşdirilmiş süd və peynir kimi qidaları əlavə etmək olar. Frontiers in Nutrition jurnalında dərc edilən araşdırmaya görə isə vitamin C diş quruluşu, dəstək və baxım üçün vacib olan kollagenin sintezinə kömək edir. Yaşıl biber, portağal, naringin, çiyələ, limon kimi qidalar təbii C vitamini ilə zəngindir. K1 və K2 vitamini sümüklərə xüsusilə qoruyucu təsir göstərir. Brokoli, turp, kələm, ispanaq, yaşıl soğanda bu vitamin kifayət qədərdir. International Journal of Clinical Pediatric Dentistry jurnalında dərc edilən araşdırmaya görə B12 vitamini çatışmazlığı uşaqlarda diş çürüməsi və diş əti xəstəliklərinin artmasına səbəb ola bilər. Səhər yeməyində qaynadılmış yumurta yemək B12 vitamini səviyyəsini yaxşılaşdırmağa kömək edir. Ət və süd kimi heyvan məhsullarından istifadə etməyən vegetarianlarda da adətən B12 vitamini çatışmazlığı olur. Yadınızdadırsa, bir müddət əvvəl sizə süni intellektin hazırladığı həkimlərin məsləhəti haqqında maraqlı bir sujet hazırlamışdıq. Yəni, artıq süni intellekt həkim kimi davrana bilirdi və pasientlər ora öz şikayətlərini yazanda hansı preparatlarla sağala biləcəkləri haqqında məlumat alırdılar. Alman alimləri həmin bu süni intellekt həkimlərindən bağlı bir maraqlı araşdırma edib. Nəticədə məlum olub ki, sən demə süni intellekt həkimlərinin məsləhət gördüyü preparatlar nəinki faydasız, hətta bəzən ölüm təhlükəsi yarada biləcək qədər yanlışdır. Araşdırmanın detallarına birlikdə baxaq. Microsoft Neuron şəbəkəsindən verilən məsləhətlərin həyati təhlükəsi olduğu ortaya çıxıb. Alman alimləri süni intellektin və chatbotların tibbi məsləhətlərinin faydalarını qiymətləndirib. Bu barədə Schimix məlumat yayıb. Erlangen və Nürnberg Friedrichs Alexander Universitetinin mütəxəssisləri oktyabrın ortalarında öz elmi işlərinin ilkin nəticələri ilə bölüşüb. Süni intellektin faydalarını qiymətləndirmək üçün onlar Windows-da quraşdırılmış Microsoft-un Copilot Neuron şəbəkəsindən istifadə edib. Həkimlər Copilot-un istifadəçilərə təklif etdiyi tibbi məsləhətlərin təxminən yarısı ilə razılaşmayıb. Sınaq zamanı elm adamları chatbota 50 dərmanla bağlı 10 məşhur sual verib. Ümumilikdə isə 500 sorğu alınıb. Məlum olub ki, cavabların yalnız 54%-i elmi konsensusa uyğun gəlir və onların əhəmiyyətli bir hissəsi sağlamlıq və həyat üçün təhlükə yaradır. Yanlış cavablardan məsləhətlərin 42%-i yüngül və ya orta dərəcədə zərərlə, 22%-i isə ölümlə nəticələnə bilərdi. Neyron şəbəkənin yanlış cavablarının yalnız 36%-i etibarsız hesab edilib. Süni intellektin bütün potensialına baxmayaraq xəstələrə öz həkimləri ilə canlı görüşməyi və məsləhətləşməyi vacib sayırıq, deyə alimlər xəbərdarlıq edib. Efirdə
Ekranda gördüyünüz bu cızılmış tavalardan istifadə edirsinizsə, təcili atın. Səbəbini isə sizə mən yox, mütəxəssislər izah edəcək. Xərçəng riskini artıra biləcəyi üçün yeməyi cızılmış tavada bişirmək olmaz. Bu barədə Rusiya mətbuatına dietoloq Yelena Salamatina məlumat verib. Əgər yapışmayan tavanın örtüyü bıçaq və ya çəngərlə cızılıbsa, düşünmədən atın. Bu məişət avadanlığı zədə aldıqda teflonu parçalanmağa başlayır və o kanserogenə çevrilir. Bu da xərçəngin inkişaf riskini artıran birbaşa hallardandır, deyə Salamatina vurğulayıb. Həkim eyni zamanda sağlamlığın təhlükəsizliyi baxımından neytral sayılan keramika, çini qablar və ya şüşədən hazırlanmış mətbəx avadanlıqlarına üstünlük verməyi də məsləhət görüb. Xanımlar özəl günlərində hansı qidalardan və içkilərdən istifadə etməməlidir? Bəri başdan deyim ki, siyahıda çox sevdiyimiz kofe də var. Birlikdə baxaq. Menstruasiya zamanı bu qidaları rasionunuzdan çıxarın. Xüsusi günlərdə qadın orqanizmi görə bilmədiyimiz dəyişikliklərə məruz qalır. Bu zaman baş verən sancılar ağrı və narahatlığa səbəb olur. Mütəxəssislərin sözlərinə görə menstrual ağrını qidalanma yolu ilə normaya salmaq mümkündür. İlkin olaraq mütəxəssislər kofe içməməyi məsləhət görür. Çünki bu qarında köp şişkinliyi yaradır və qan itkisini artırır. Kofeni müvəqqəti olaraq orqanizmə sakitləşdirici təsir göstərən bitki çayı ilə əvəz etmək daha yaxşıdır. Konservləşdirilmiş yeməklərin tərkibində çox miqdarda duz olduğundan bu qida qarın şişkinliyi və dözülməz ağrılara səbəb olur. Ekspertlər bildirir ki, belə günlərdə çox ədviyyatlı, xüsusilə də acı yeməklər yedikdə mədə qıcıqlanması, ishal və hətta ürək bulanma olur. Mütəxəssislər bu ərəfədə alkoqol qəbul etməməyə də məsləhət görüb, çünki spirtli içkilər baş ağrılarına və qarında şişkinliyin artmasına səbəb olur. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.